Gözel müğadimiz Habib İbadov buradadır. Eləcə də Azad Studiyasının rəhbəri Mirzə Azadoğlu başda olmaqla studiyanın bütün kollektivi salamlayıram. Bu qardaşlar var olsunlar, Arzuman, fotoğraf qardaşımız. Yaddaşlara yazılacaq bu gözəl gün. Necə ki 93-cü ildən də əvvəlki kadrları Azad Studiyası bizə bəxş edir. Gün o gün olsun ki doğma laçınımızda, Qarabağımızda belə toylarımızı keçirək. Və bizə də bala bala o çəkilişləri bayaqdan qəmli notlarla, qəmli mahnılarla təqdim etmişdirsə artıq o mahnıları, o qəmli notları sevişli notlara çevirsin. Şamil balamız xoşbəxt olsun. Hər gün xoş və mənalı istirahat arzu edirəm. Mən Şamil balamıza Allahın yazdığı sevgidə və istəkdə olmağı arz edirəm. Allah onu xoşbəxt eləsin. Allahın ən gözəl nemətləri Şamil balamızın nəsib olsun. Var olsun belə barmaqlar. Allah xoşbəxtliyi tək mənə vermə. Əlləri ümiddən üzülənə ver. Gecələr göz yaşı yanaqlarına, gündüzlər içinə süzülənə ver. Heç zaman ürəklə qarşılamaram tək mənim qapıma gələn sevinci. Ataram kədərin ayaqlarına, qəlbimə girməmiş ölən sevinci. Doğulan günündən şair ürəyi, doğma ocağındır, evindir Allah. Tək bir Zəlimxanın qəlbin, könlün yox. Bütün ürəkləri sevindir Allah. Bütün ürəkləri sevindir Allah. Türk dünyasının böyük şairi Zəlimxan Yaqub, Allah rəhmət eləsin. Sizlərə can sağlığı. Elgiz Baxşəliyev, yaşa. Gözə görünməz Allah həmişə bu qafıya, həmişə bu ilə obuya sevmiş dolu günlər qismət eləsin. Mübarək olsun toyumuz. Kəllim ata nəsiyyəti istəyir. Dillərinə qurban olum ay dədə. İstəyirəm səhvim üstə döyəsən. Əllərinə qurban olum ay dədə. Ata ölsə oğul gül çəks olarmış. Qız ağlayıb saçlarını yolarmış. Atıya da ata lazım olarmış. Yollarına qurban olum ay dədə. Şiş ağdaya asmana əl açır. Qara qaya səndən ötürü dil açır. Əyri arxa çiçək açır, gül açır. Güllərinə qurban olum ay dədə. Ərimin qar bir ov səni gözləyir. O dağlarda bir ov səni gözləyir. Qoşqar səni, murov səni gözləyir. Çöllərinə qurban olum ay dədə. Mən bəhmənəm, sən yurdunda bilməni. Dara çəkil sənsiz keçən gün məni. Obandırır oba məni, el məni. Ellərinə qurban olum ay dədə. Ellərinə qurban olum ay dədə. Elimiz obamız var olsun. Namik mənim yaşa. Ustada rəhmət sizlərə can sağlığı. Kədən kərək birdən birə azaldı. Kədən kərək birdən birə azaldı. Başımın üstünü duman sən aldı. Bütün arzularım yarımsız kaldı. Bütün arzularım yarımsız kaldı. Yaman ağır imiş atasız dünya. Yaman ağır imiş atasız dünya. Sağlar Bezen sühecimdir keşinde. Amanım kaldıma kalanma. Bezen süpekimi durum şaşırdı. Amerim kaygıma kalan manama.
Bizlere haray yoktur. Yad qonşudan yamandan. Xocalını göynədir o qarlı gün həmin dan. Ey müdrik prezidentim, ey ali baş komandan. Bu illər dolandıqca dağ üstə çəkir dağı. Vədəsi çoxdan keçib qaytaraq Qarabağı. Sarlaq silahlara canlar alaq, can verək. Cadardısa torpağım al qırmızı qan verək. Üç rəngli bayrağımıza şöhrət verək, şan verək. Yerlə yeksan eyləyək. Zatı, kökü calağı. Vədəsi çoxdan keçib qaytaraq Qarabağı. Çoxumuz dildən düşüb azımız dilə gəlsin. Dağlarımız saralıb yazımız gülə gəlsin. Şehrimiz havalansın, sazımız dilə gəlsin. Müqəddəs məzarların üstə qoyaq çırağı. Vədəsi çoxdan keçib qaytaraq Qarabağı. Səxavət gözləməkdən gözlərimiz köz olur. Siyasət meydanıdır, gündə min cür söz olur. Hücuma keçər olsaq məramımız düz olur. Sancılsın Qarabağa Azərbaycan bayrağı. Vədəsi çoxdan keçib qaytaraq Qarabağı. Qaytaraq Qarabağı. İnşallah o torpaqlarımıza qismət olsun belə gözəl günlərimiz. Eşq olsun gözəl musiqilərimizə. Həm mənim yaşa. Aylar yatağına can verən zaman dursa başım üstə min təbib qalmam. Mirzə qardaşımın çox sevdiyi bir şeiri bütün qonaqlarımıza ərman edirəm. Onsuz da düzələn deyil bu dünya. Az kədərlən, az boynunu vur bala. Addımını hara qoysan yanacaq. Taleh sənə olmayınca yar bala. Mən dərtliyəm məni öz mövzünlə. Dinməz ağla, qoy ağlayım gözünlə. Alovlanmış giləyinlə, sözünlə azca doldur ürəyimə qorbala. Bu zamana bir dolaşıq kərəfdir. Taftanmamış ölüb getmək şərəfdir. Ədalət də ədalətsiz tərəfdir. Nə soraqla, nə özünü yor bala. Ürək ağrım ağzımı dağ çəkiləndə. Sinə göynəməzmi yaş döküləndə. Ömür evcik deyil, əl ölsə pis tikiləndə. Deyəsən ki, sök təzədən qur bala. Ay sücayət, dərdin necə çoxuymuş. Heç elə bil ötən günlər yoxuymuş. Ay Mürsəl, yalan ola, görəm qaçqınlıq yoxuymuş. Anam məni tərpədir ki, dur bala. Anam məni tərpədir ki, dur bala. Üstadın Rövşad, sizlərə can sağlığı. Qoy olsun mənim sizlərə. Ey aziz dağın şəkədək bizim elmənə. Ey aziz dost, gel gidey bizim ellere. Çöllün ne istesen var Qarabağda. Hemşeli yüzlü bana dinler ezberi. Gözler bir gündür, dostlar bahla, gözler bir aydın olsun.